Azad olunmuş ərazilərdə Azərbaycan ordusu bölmələrinin şəxsi heyətinin sosial məişət şəraitinin yaxşılaşdırılması istiqamətində fəaliyyətlər davam etdirilir. Hal-hazırda biz Kəlbəcər rayonu 2900 metr yüksəklikdə xidmətimizi davam elətdiririk. Bölmələrimiz gün nizam qaydasına tam şəkildə riayət edir. Bütün növ təminat növləri ilə təmin olunmuşuq. Dəniz səviyyəsindən 3000 metr yüksəklikdə Kəlbəcər rayonunda Azərbaycan-Ermənistan sərhədində Göyçə gölü istiqamətində döyüş növbətçiliyi aparırıq. Şəxsiyyətin mənəvi psixoloji durumu yüksək səviyyədədir. Şəxsiyyətin yataq təminatı, ərzaq təminatı, geyim təminatı şəraitə uyğundur. Həmin bölgələrdə, eləcə də yüksək dağlıq ərazilərdəki mövqələrdə yerləşən bölmələrdə günün nizam qaydalarına uyğun xidmət aparılır və döyüş növbətçiliyi təşkil olunur.